Prezident İlham Əliyev Şükür Babayevin Naxçıvan Muxtar Respublikasının Culfa rayon icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Sərəncamla Şükür Fərəməzoğlu Babayev Naxçıvan Muxtar Respublikasının Culfa rayon icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilib. Təhsil Nazirinin müavini Firudin Qurbanov Bakı Dövlət Universitetinə rektor əvəzi göndərilib. Bu barədə Təhsil Naziri Ceyhun Bayramov bugün əmr imzalayıb. Əmrə əsasən, Firudin Qurbanov Bakı Dövlət Universitetinin rektor səlahiyyətlərini icra edəcək. Məlumatı Təhsil Nazirliyinin İctimaiyyətlə Əlaqələr Sektorunun müdiri Cəsarət Valihov da təsdiqləyib. O, açıqlamasında bildirib ki, Firudin Qurbanov Bakı Dövlət Universitetinin icraçı rektoru vəzifəsinə daşımaqla yanaşı, Təhsil Nazirliyindəki nazir müavini postunda da qalacaq. Rusiya Federasiyasının prezidenti Vladimir Putin Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə təbrik məktubu göndərib. Təbrik mətnində deyilir. Hörmətli İlham Heydaroğlu, doğum gününüz münasibətilə səmimi təbriklərimi qəbul edin. Siz həmvətənləriniz arasında və xaricdə haqlı olaraq təcrübəli və uzaq görən siyasi xadim, öz ölkəsinin həqiqi lideri kimi nüfuz qazanmısınız. Dövlətlərimiz arasında strateji tərəfdaşlığın möhkəmlənməsinə sizin şəxsi töhfənizə əvəzsizdir. Bizim aramızda yaranmış münasibətləri yüksək qiymətləndirirəm. Sizin də konstruktiv dialoqun və sıx birgə işin davam edəcəyinə ümid bəsləyirəm. Hörmətli İlham Heydaroğlu, sizə səmimi qəlbdən möhkəm can sağlığı, firavanlıq və dövləti fəaliyyətinizdə uğurlar arzulayıram. Ailənizə səmimi salamlarımı çatdırmağınızı xahiş edirəm. Amerika Birləşmiş Ştatları Senatı hökumətin müvəqqəti olaraq işinin 8 fevral 2019-cu ilə qədər uzadılması barədə qətnaməni qəbul etmədi. Bu isə o deməkdir ki, Amerika Birləşmiş Ştatları hökuməti 22 dekabrdan işini qismən dayandırır. Müəyyən qurumlar şənbə günü öz işini müvəqqəti olaraq dayandıracaq. Maliyyə ayrılmayan qurumlar arasında Dövlət Departamenti, Maliyyə Nazirliyi, Ticarət Nazirliyi və Daxili Təhlükəsizlik Nazirliyi var.